Mən yavaş-yavaş istəyərdim keçid alaq. Qalibi seç düyməsini ekranda görək. Qalibi seç düyməsinə sıxdıqda 10 saniyəlik bir geri sayım başlayacaq. 10 saniyənin sonunda bir nəfər iPhone 17 qazanacaq və artıq geri sayım başladı. 6 saniyə, 5 saniyə, 4 saniyə, 3 saniyə, 2 saniyə, 1 saniyə və 0 saniyə. Təbrik edirik. Qalibimizin Bakcell nömrəsini səsləndirmək istəyirəm. 99 731 57. Bir daha nömrəsini səsləndirirəm. 99 731 57. Son iki rəqəmini konfidensiallığa görə bağlamışıq. Təbrik edirik. 63-cü iPhone 17-nin qalibini siz ekranda gördünüz. Həmin dostumuzu bir daha təbrik edirik. Bol-bol uğurlar həyatının hər bir anında onu arzulayırıq. Yayın bitən kimi də həmən dostumuzla əlaqə saxlayacağıq və ona qalib olduğunu bildirəcəyik. Dostlar, bu qədər sadə yəni. Şans proyektlərini aktivləşdirirsiniz və elə sabahki bizim canlı yayımda qeyd edirəm bir daha 19:30-da Instagramda, TikTokda və YouTube'da Bakselin rəsmi sosial şəbəkə hesablarında yenidən sizin qarşınızda olacağıq və biz daha 2 iPhone 17 qalibini sizlə birlikdə müəyyənləşdirəcəyik. Sabaha qədər dostlar, elə canlı yayım bitən kimi şans proyektlərini alırsınız və biz sabah sizlə yenidən eyni saatda, eyni məkanda, eyni sosial şəbəkələrdə görüşürük. Xudahafiz.